Hörmətli can demir, sizdən artıq dərəcədə xahiş edirəm ki, mənim atamın 50 müavinətinin əsaslı səbəbdən dayandırılmasını ailəti üzrə çatdırılmasında mənə kömək edəsiniz. Belə ki, atam Quliyev Geno Əlioğlu 1958-ci ildə anadan olub. 21-2 ay 2019-cu il tarixdə müvafiq səhiyyə müəssisəsinin göndərişi əsasında 50 vəziyyəti təsdiqlənib. 2020-ci ildə isə nəzarət qaydasında əyani müayinə adı altında, yəni ona görə bu cür qeyd edirəm ki, heç bir müayinə tədbiri keçirilməyib. Sadəcə olaraq Xızı rayon xəstəxanasında həkim qapıdan sadəcə olaraq salam, sağ ol edib, ad soyad soruşub və rəy verib ki, atam əlil deyil. Təbii ki, mövcud vəziyyətdən narazı olduğum üçün həm həkimlə, həm də Tibbi Sosial Ekspertiziya Komissiyasının xidmət rəisi Cavid Məlim Əbdülqədirovun qəbulunda oluram. Ailiyyatı üzrə müraciət edirəm. Həkim qeyd edir ki, mənim rəyim Quran ayəsi deyil və həmin rəyi Tibbi Sosial Ekspertiziya Komissiyasının əməkdaşı Mətanət xanım istədiyi kimi dəyişir. Cavid müəllim Əbdülqədirov isə qəbulda olarkən mənə bildirir ki, əgər hər hansı bir çıxarış, hətta bir çıxarış belə gətirsəniz, çağırış daha doğrusu gətirsəniz, mən protokollaşdırıb bərpa edə bilərəm. Təbii ki, məndən tələb olunan sənədləri təqdim edirəm. Amma hələ də cavab yoxdur. Mənə bildirirlər ki, müraciətdən sonra müəyyən qanunla nəzərdə tutulmuş vaxt var, həmin vaxtı gözləməlisəm. Təbii, doğrudur. Mən də həmin vaxtı gözləmişəm. Amma mənə cavab gəlməyib. Buradan üzümü Cənab Sahil Babayevə tuturam və sizə müraciət edirəm. Cənab Sahil Babayev, sizdən artıq dərəcədə xahiş edirəm ki, mənim atamın əlillik müavinətinin bərpa olunmasında mənə kömək edəsiniz. Mən qanunun tələb etdiyi bütün qaydalara uyğun olaraq sizin nazirliyə müraciət etmişəm. Lakin heç bir struktur şöbə mənə cavab vermir.